Cənubi Qafqaz məsələsi Dövlət Departamenti üçün prioritetdir. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin rəsmisi. Hindistanda faciə. Din xadiminin ayağına toxunmaq cəhdi 121 nəfərin həyatına son qoydu. Mühafizəkarlar yoxsa leybaristlər? Birləşmiş Krallıq parlament seçkilərinə hazırlaşır. Türkiyə millisindən tarixi qələbə. Ay ulduzlular Avstriyanı məğlub edərək adını 4-1 finala yazdırdı. Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Cənubi Qafqaz məsələsi Dövlət Departamenti, Dövlət Katibi və digər rəsmi şəxslər üçün prioritet məsələdir. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibinin müavini Vedant Patel Vaşinqtonda keçiriləcək NATO samiti çərçivəsində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü ilə bağlı suala cavab verərkən deyib. O bildirib ki, samit çərçivəsində bu istiqamətdə işlər görüləcək, xüsusi görüşlər keçiriləcək. Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanatda da qeyd olunmasına baxmayaraq, Ermənistan hələ də Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında birbaşa əlaqəni təmin etməyib. Verilən məlumatlara görə rəsmi Bakı bu məsələnin həlli üçün Kaliningrad modelini təklif edir. Bəs bu model özündə nələri ehtiva edir və Ermənistanın buna reaksiyası nədən ibarətdir? Naxçıvanla birbaşa əlaqələrin təmin edilməsi üçün rəsmi Bakı Ermənistana Kaliningrad modelini düz 2 dəfə təklif edib. Hətta bu məsələni Antalyada keçirilən diplomatiya forumunda Azərbaycan prezidentinin xarici siyasət məsələləri üzrə xüsusi nümayəndəsi də onu potensial həll adlandırıb. Ermənistan tərəfi isə hələ də Azərbaycanın təklif etdiyi Kaliningrad modelinə münasibət bildirməməkdə israrlıdır. Potensial həll kimi görülən və bəzən də sual dəhlizi adlandırılan Rusiyanın anklavları nəyi özündə ehtiva edir? Təbii ki, Rusiya üçün də, eyni zamanda onun müttəfiqi Belarus üçün də ərazi xüsusi əhəmiyyət kəsb edir. Dünyada bununla bağlı müxtəlif praktikalar var. Yəni, sual dəhlizi bizə Sovet məkanında olduğu üçün və daha anlaşıqlı bir şəkildə dəhlizlə bağlı məqamlar həyata keçirildiyi üçün bu istiqamətdə fikir səsləndirmək daha doğrudur. Təbii ki, əgər belə bir dəhliz həyata keçiriləcək təqdirdə, bu Ermənistanın da yeni dəhlizdən sual etməsinə zəmin yaradacaq. Yəni, burada söhbət təkcə Naxçıvanla Azərbaycan ərazilərinin, yəni Azərbaycan əsas ərazisinin birləşdirilməsindən deyil, eyni zamanda digər ərazilərində orta dəhlizin bir parçası kimi, bir hissəsi kimi həmin ərazilərdən yük daşınmalarının həyata keçirilməsindən söhbət gedir. Ekspertlər əlavə edir ki, bu dəhlizin işə düşməsi Çin, Mərkəzi Asiya ölkələri, Azərbaycan, Türkiyə, eləcə də Ermənistan üçün faydalıdır. Təbii ki, əgər sülh müqaviləsi imzalanacaqsa, qarşılıqlı münasibətlər inkişaf edəcəksə, eyni zamanda region dövlətləri ilə iqtisadi əməkdaşlıq genişlənəcəksə, o zaman Zəngəzur dəhlizinin də indiki şəraitdə imkanları və potensialı deməli artacaq. Ermənistan tərəfi məqsədyönlü şəkildə Azərbaycanın istəklərini, daha doğrusu Ermənistanın üzərinə götürdüyü öhdəlikləri Azərbaycanın eksklav kimi dəhlizi qəbul etməsi kimi qələmə verməyə cəhd göstərir. Amma təbii ki, Azərbaycanın yanaşmasında bu ərazilərin Azərbaycan ərazisi kimi tanınması bir anlayışı yox. Bununla bağlı beynəlxalq praktikadan da nümunələr gətirilir və sual dəhlizi ilə bağlı irəli sürülən fikirlər də məhz bu beynəlxalq praktikaya söykənir. Zəngəzur dəhlizindən Azərbaycan vətəndaşlarının Naxçıvana və Türkiyəyə keçidi ilə yanaşı, Ermənistan sakinlərinin də bu dəhlizdən keçən dəmir yolu vasitəsilə Rusiyaya gedə bilməsi üçün imkan yaranacaq. Ekspertlərin fikrincə, bu baxımdan Azərbaycan üzərindən Rusiyaya sadələşdirilmiş keçid Ermənistanın da maraqlarına cavab verir. Azərbaycan ilə Ermənistan arasında qısa zamanda sülh və ya çərçivə sazişi imzalanarsa, bu iki ölkə arasında digər, o cümlədən, dəhliz mövzusunda danışıqları intensivləşdirəcək. Xatırladaq ki, Kaliningrad vilayəti SSRİ-nin dağılmasından sonra ölkənin əsas hissəsi ilə əlaqədə problemlərlə üzləşib. Daha sonra Rusiya və Litva ərazisindən vizasız tranzitə icazə verən saziş imzalandı. Bu tranzit sazişi nəticəsində malların və enerjinin daşınması asanlaşdı.
Hazırda müqavilə anti-Rusiya sanksiyaları fonunda məhdud formatda fəaliyyət göstərir. İTV xəbərə baxırsınız. Bakının Xətay rayonu Abdulla Rəhim küçəsində çörək sexində yanğın olub. Əraziyə dərhal yanğın söndürənlər və texnika cəlb edilib. Alovun digər tikillərə keçməsinin qarşısı alınıb. Yanğın qısa zamanda söndürülüb. Hadisə zamanı çörək sexinin əksər hissəsi yanıb. Obyektdə bitişik olan gözəllik salonu isə qismən zərər görüb. Hadisə zamanı obyektlərdə heç kəs olmayıb. Xəsarət alan yoxdur. Yanğının baş vermə səbəbi araşdırılır. Burada yaşayıram, bir də gördüm ki, alov çıxır pəncərədən. Düşdük, pazarın çağırdı, gəldilər, söndürdülər. Həmin vaxt burada adam vardı? Burada yox, heç kim yoxdur, bağlı çıxdı. Obyekt işləmirdi də həmin? Yox, yox. Xəsarət alan oldu mu? Yox, yox. Həm də özəlləşmiş obyektdir. Sığortalanıb. Sığortalanıb 25.360 manat. İTİ Zəka 2 hakatonu üçün seçimlər başa çatıb. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi və Azərbaycan Uşaqlarının İnkişafı Platforması İctimai Birliyi ilə əməkdaşlıq çərçivəsində keçirilən hakatonun qeydiyyat mərhələsindən 14-17 yaşlı uşaqlardan ibarət 130 komanda keçə bilib. Münsif heyəti tərəfindən aparılan qiymətləndirmə ilə ən yüksək bal toplayan komandalar finala vəsiqə qazanıblar. Qeyd edək ki, hakatonun növbəti mərhələsi təlim mərhələsidir. 14-17 yaş arası uşaqlar arasında keçirilən bu müsabiqəyə bu il maraq kifayət qədər çox olub. 500-dən çox şəxs, gənc Azərbaycanın bütün regionlarından müraciət edərək bu müsabiqədə iştirak eləmək istəmişdi. İlkin olaraq biz texnoloji bilikləri olan, informasiya texnologiyalarından işləmək bacarığı olan 14-17 yaşlı uşaqları seçmişik və onlar artıq bir neçə mərhələdən keçdikdən sonra bugün 22 komandada 95 uşaq olmaqla yarışırlar. Bunun keçirilməsi məqsədi ondan ibarətdir ki, uşaqların yetkinlik yaşına çatmayan şəxslərin innovasiyaların, süni intellektin, yeni texnologiyanın tətbiqində, web saytların yaradılmasında, mobil tətbiqlərin yaradılmasında öz təşəbbüslərini və eyni zamanda iştirakçılığının təmin edilməsindir. Qeyd etmək istəyirəm ki, sabah onun yekunu olacaq və təqdimat çərçivəsində layihələrin artıq startap layihəyə çevrilməsi və beynəlxalq səviyyəyə çıxarılması ilə bağlı təqdimatlar keçiriləcək. Hindistanda dini mərasimdə 121 nəfər dünyasını dəyişib, yüzlərlə yaralı var. Xəsarət alanlar xəstəxanalara yerləşdirilib, vəziyyətlərinin ağır olduğu bildirilir. 50 minə yaxın insanın iştirak etdiyi tədbirdə faciəyə səbəb sıxlıq olub. Belə ki, mərasim başa çatanda insanlar din xadiminin məkanı tərk etdiyini görüb və ayağına toxunaraq xeyir-dua almaq üçün ona tərəf qaçıblar. Bu zaman yaş yerdə sürüşərək bir-birinin üzərinə yıxılıblar. Ölənlərin sayının artacağı istisna edilmir. Rusiya ərazisində uzaq mənzilli silahların tətbiqi ilə bağlı Amerika Birləşmiş Ştatlarının mövqeyi dəyişməyib. Bu barədə Pentagonun sözçüsü Patrick Ryder məlumat verib. Ondan Ukrayna və Amerika Birləşmiş Ştatları müdafiə nazirlərinin görüşündə Ukrayna ordusu tərəfindən uzaq mənzilli silahların istifadəsinə qoyulan məhdudiyyətlərin yumşaldılmasının müzakirə edilib-edilmədiyi soruşulub. Pentagon sözçüsü isə deyib ki, Birləşmiş Ştatların siyasəti ondan ibarətdir ki, Ukraynaya verilən uzaq mənzilli silahlar bu ölkənin suveren ərazisi daxilində istifadə üçün nəzərdə tutulub. Kırıma gəlincə, Patrick Ryder yarımadanın Ukraynanın bir hissəsi olduğunu xatırladıb. Qeyd edək ki, Ukrayna silahlı qüvvələri uzun müddətdir ki, yarımadada Rusiyanın hərbi hədəflərini vurur. Amerika Birləşmiş Ştatları Ali Məhkəməsi prezidentliyə namizədliyini irəli sürən Trampın qismən toxunulmazlığı barədə qərar çıxarıb. Bununla da Donald Trampa Trump Organization şirkətinin maliyyə sənədlərinin saxtalaşdırılması işi üzrə məhkəmə hökmünün sentyabrın 18-də oxunması qərarı alınıb. Hakim Juan Merchan Trampın vəkillərinin hökmün ertələnməsi ilə bağlı vəsatətini təmin edib. Sabah Birləşmiş Krallıqda parlament seçkiləri keçiriləcək. Əsas rəqabətin yenə də mühafizəkarlar və leybaristlər partiyaları arasında olacağı gözlənilir. İcmalar Palatasının 650 üzvünün seçiləcəyi seçkilərlə bağlı daha ətraflı sıradakı süjetdə. Birləşmiş Krallıq yeni seçkilərin ərəfəsindədir. İyulun 4-də krallıq sakinləri növbədənkənar seçkilərlə əlaqədar məntəqələrə üz tutacaq.
Bu seçkilərdə əsas mübarizənin mühafizəkarlarla leybaristlər arasında gedəcəyi gözlənilir. Mühafizəkarlar 14 ildir ki, 5 müxtəlif baş nazirin rəhbərliyi altında hakimiyyətdədirlər. Müxalifətdə olan leybaristlər partiyası isə hazırda mühafizəkarlar üzərində liderliyə malikdir. London küçələrində isə inamsızlıq abuhavası hökm sürür. Rəis sorğuları baş nazir Rişi Sunakın mühafizəkarlar partiyasının hakimiyyətdə olduğu müddətdə verdiyi vədləri yerinə yetirmədiyinə görə cəzalandırılacağını göstərir. Onlar bizə söz verirlər. Deyirlər ki, biz bunu edəcəyik. Biz cinayətkarlığı azaldacağıq. Müxtəlif şeylər edəcəyik. Lakin hər dəfə öz xeyirlərinə qərar verirlər. Düzünü desəm, uzun müddətdir ki, səs vermirəm. Bizim səslərimiz nəzərə alınmır. Hər dəfə eyni insanlar. Leybaristlər mühafizəkarlar olurlar. Onların hamısı eynidir. Buna baxmayaraq, baş nazir Rişi Sunak vətəndaşları bu seçkilərdə də seçimlərini mühafizəkarların xeyrinə etməyə çağırır. Keçmişdə bizi dəstəkləyən bir çoxunuzun bunu təkrar etməkdə tərəddüd etdiyini bilirəm. Məndən incidiyinizi, partiyamızdan məyus olduğunuzu da bilirəm. Mən bütün bunları başa düşürəm. Mühafizəkarlar üçün səs vermə sadəcə çoxluq əldə etmək üçün səs vermə deyil, həm də sizin üçün mübarizə aparacağıma əmin olmaq üçün səs vermədir. Leybaristlərin lideri Keir Starmer isə insanlardan dəyişikliyə səs verməyi istəyib. Bizim bir işimiz var, o da bu yayı dəyişikliyin yayı etməkdir. Bu hökumətin iqtisadiyyatımıza vurduğu zərərə qarşı siz öz işinizlə ölkəmizə xidmət edirsinizsə, o zaman bu dəyişiklik sizin üçündür. Dəyişiklik yalnız ona səs verdiyiniz halda olur. Dəyişiklik istəyənlər üçün liberal demokratlar da aktiv seçki kampaniyası aparır. Partiyanın lideri Ed Davis seçicilərin diqqətini cəlb etmək üçün daha fərqli üsullar əl atır. Qeyd edək ki, sabah keçiriləcək seçkilərdə İcmalar Palatasının 650 üzvü seçiləcək. İstər tək başına, istərsə də koalisiyada çoxluğa sahib ola biləcək partiyanın lideri baş nazir olacaq. Dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Sağ olun, salamat qalın.